Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şrah li sadri ve yassir li emri. Ve ahlul ukdeten min lisani yefkahu kavli. Aziz Müslümanlar. Amınıza, eylezi de özüme Allah'tan korkmağa nasihat ederim. Bugün yine Peygamberimiz sallallahu aleyhi ve sellemin vida həccində ümmətinə etdiyi nəsihətlərdən danışacaq. Keçən dərsimizdə bu nəsihətlərin yarısı haqda sizə xəbər verdik. Hamısını danışmadıq ki, yorucu olmasın. Bu dərsimizdə də yenə Peygamber sallallahu aleyhi ve sellemin ömrünün sonunda ümmətinə etdiyi nəsihətlərdən danışacaq. Peygamber sallallahu aleyhi ve sellem vida həccində öz sahabələrinə belə buyurur. Mən bilmirəm, ola bilər ki, bu həccimdən sonra bir daha həcc ziyarətinə gəlməyim. Sonra Rasulullah sallallahu aleyhi ve sellem sanki vidalaşaraq onlara nəsihətlər edir. Elə buna görə də sahabələr bu vida həccidir deyirlər. İbn Abbas radiyallahu anhuma bu xutbə barəsində deyir ki, canım əlində olan Allaha and olsun ki, bu, Peyğəmbər sallallahu aleyhi ve sellemin ümmətinə etdiyi vəsiyyətidir. Bu hədisi İmam Buxari Müslim rəvayət etmişdir. Həmçinin rəvayət edilir ki, Cabir ibn Abdullah radiyallahu anhuma belə demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem Ərafa günü gün ortaya dək sadırda oturmuş, günəş zeniti kestikdən sonra Qasva adlı dəvəsinə minib, vadinin ortasına gəlmiş və cəmaata belə nəsihət etmişdir. Şübhəsiz ki, qanınız və malınız bu şəhərinizdə, bu ayınızda, bu gününüzün haram olduğu kimi sizə haramdır. Diqqət edin, cahiliyyət dövründən qalmış olan hər bir şey ayaqlarım altındadır, ləğv edilmişdir. Diqqət edin, sələmlərimizdən ilk əvvəl ləğv etdiyim sələm Abdülmuttalibin oğlu Abbasın sələmidir. O tamamilə ləğv edilmişdir. Qadınların haqları xüsusunda da Allahdan qorxun. Çünki siz onları Allahın əhdi ilə götürmüşsünüz və onları Allahın kəlməsi ilə nikahla özünüzə halal etmişsiniz. Sizin onların üzərində olan haqqınız sevmədiyiniz kimsələri yanlarına buraxmamalarıdır. Əgər buna yol versələr, onları yavaşca dövün. Onların sizin üzərinizdə olan haqları isə yeməklərini və geyimlərini şəriətə müvafiq qaydada təmin etməyinizdir. Mən sizə elə bir şey qoyub gedirəm ki, əgər ondan möhkəm tutsanız, ondan sonra əsla zəlalətə düşməzsiniz. Bu, Allahın kitabıdır. Siz mənim barəmdə soruşulacaqsınız, onda nə cavab verəcəksiniz? Sahabələr dedilər, biz sənin bu dini təbliğ etdiyinə, vəzifəni yerinə yetirdiyinə, və bizlərə nəsihət etdiyinə şahidlik edəcək. Peyğəmbər sallallahu aleyhi ve sellem şəhadət barmağını göyə qaldırıb, cəmaata işarə edərək 3 dəfə Allahım şahid ol, Allahım şahid ol, Allahım şahid ol dedi. Sonra azan verməyi, dalınca da iqamə verməyi buyurdu və cəmaata zöhr namazını qıldırdı. Namazını bitirdikdən sonra yenə iqamə verməyi buyurdu və əsr namazını qıldırdı. Bu hədisi İmam Müslim rahimahullah öz səhihində rəvayət etmişdir. Həmçinin rəvayət edilir ki, İbn Abbas radiyallahu anhuma demişdir. Qurban günü Rasulullah sallallahu aleyhi ve sellem cəmaata belə buyurdu. Ey insanlar, bugün hansı gündür? Onlar dedilər, bu haram buyurulmuş gündür. Rasulullah sallallahu aleyhi ve sellem yenə soruşdu. Bu şəhər hansı şəhərdir? Onlar dedilər, bu toxunulmaz şəhərdir.
Yine soruştu. Bu ay hansı aydır? Onlar dediler. Bu haram buyurulmuş aydır. Onda Peygamber sallallahu aleyhi ve sellem buyurdu. Ey getende sizin kanınız, mallarınız ve namusunuz bu şehrinizde ve bu ayınızda bu gününüzün haram olduğu kimi size haramdır. O bunu bir neçə kərə təkrar etdi. Sonra başını göyə qaldırıb dedi. Allahım, təbliğ etdinmi? Allahım, təbliğ etdinmi? İbn Abbas radiyallahu anhına davam edib deyir. Canım əlində olan Allah'a and olsun ki, bu, Peyğəmbər sallallahu aleyhi ve sellemin ümmətinə etdiyi vəsiyyətidir. Peyğəmbər sallallahu aleyhi ve sellem bu nəsiyyətinin sonunda belə buyurur. Qoy burada olanlar eşitdiklərini aramızda olmayanlara təbliğ etsinlər. Bir də ki, məndən sonra kafir olub bir-birinizin boynunu vurmayın. Bu hədisi İmam Buxari rahimahullah öz səhihində rəvayət etmişdir. Həmçinin rəvayət edilir ki, Əbu Bakr Nüfeyr ibn Həris Səqəfi radiyallahu anh demişdir. Qurban günü Peyğəmbər sallallahu aleyhi ve sellem bizdən soruşdu. Bilirsiniz mi bu hansı aydır? Dedi Allah ve onun Resulü sallallahu aleyhi ve sellem daha yaxşı bilir. Peygamber sallallahu aleyhi ve sellem bir qədər sustu. Hatta biz elə zənn etdik ki, o bu ayı başqa adla adlandıracaq. O dedi, məyər Zülhiccə ayı deyil mi? Biz bəli deyə cavab verdik. Sonra soruşdu. Bura hansı şəhərdir? Dedi, Allah və onun Rəsulu sallallahu aleyhi ve sellem daha yaxşı bilir. Peygamber sallallahu aleyhi ve sellem bir qədər sustu. Yenə biz elə güman etdik ki, o bu şəhəri başqa adla adlandıracaq. O dedi, məyər bura toxunulmaz şəhər deyilmi? Yəni Məkkə şəhəri. Biz bəli deyə cavab verdik. Yenə soruşdu, bu gün hansı gündür? Dedi, Allah və onun Rəsulu sallallahu aleyhi ve sellem daha yaxşı bilir. Peyğəmbər sallallahu aleyhi ve sellem bir qədər sustu. Yenə biz elə zənn etdik ki, o bu günü başqa adla adlandıracaq. O dedi, məyər qurban günü deyilmi? Biz bəli deyə cavab verdik. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurdu. Şübhəsiz ki, qanınız da, malınız da sizə bu şəhərinizdə və bu ayınızda bu gününüzün haram olduğu kimi haramdır. Siz tezliklə Rəbbinizin huzurunda duracaqsınız. O sizdən əməlləriniz barədə soruşacaq. Diqqət edin. Məndən sonra azğınlığa düşüb bir-birinizin boynunu vurmayın. Qoy burada olanlar eşitdiklərini aramızda olmayanlara təbliğ etsinlər. Ola bilər ki, özlərinə təbliğ olunacaq kimsələrin bəzisi, mənim dediklərimi öz qulağı ilə eşidənlərin bəzisindən daha yaxşı qavrasınlar. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem iki dəfə, bu dini sizə təbliğ etdimmi? Dedi. Bu hədisi də İmam Buxari rahimahullah öz səhihində rəvayət etmişdir. Bu hədisləri sizə danışmaqda məqsədimiz odur ki, Rasulullah sallallahu aleyhi ve sellemin bu tövsiyələrini qulağınızda sırğa edəsiniz və onlara əməl edəsiniz. Beləliklə də Allahın mərhəmətinə qovuşasınız. Və biz bu nəsiyyətimizin sonunda hamımızın Allaha dua edib deyirik. Allahumma təvaffənə məl əbrar və lə tuxallifnə fil əşrar və əlhiqnə bil əxyar. Allahım, bizim canımızı əməli salihlərlə bir yerdə al. Bizi şər insanların arasında tənha buraxma və bizi xeyirxah insanlara qovuşdur. Subhanak Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə ənt. Əstəğfiruka və atubu ilik.